hörmətli müəllimlər və əziz dinləyicilərimiz. Mars Mirzəcanov adına Yuxarı Nüvəli Kənd Tam Orta Məktəbi radiosu efirdədir. Aparıcınız biz 6 sinif şagirdləri Mustafa Zadə Zeynəb və Hanımalı Vahid. Bildiyimiz kimi, təbii ölkədə son günlər müşahidə olunan qızılca xəstəliyinə yoluxma halları ilə bağlı məlumat yayılır. Ona görə də biz də bugünkü efirimizdə yazılacaq xəstəliyi barədə və ondan qorunmama yolları barədə danışacaqız. Qızılca çox asanlıqla yayılabilən və bəzi insanlarda ciddi problemlər yarada bilən bir infeksiyadır. Tibbdə rubeola və morbilla kimi də tanınan bu xəstəlik tənəffüs sistemini viral infeksiyası kimi də təyin edilə bilər. Hava damcı yolu ilə insandan insana keçən qızılcanın inkubasiya dövrü 14 gün arasıdır. Qızılca əsasən uşaqlar yoluxur. Amma digər yaş qruplarında olan insanlar da bu virusla xəstələnə bilər. Qızılca virusunun törətdiyi xəstəliyin yeganə məlum mənbəyi insandır. Yəni xəstəlik insandan insana keçərək yoluxur. Xəstəliyin öskürməsi və ya astırması, o cümlədən yoluxmuş şəxsdə fiziki təmasda olmaq xəstəliyin öskürməsinə səbəb olan olur. Yoluxmuş insan astırdıqda havaya yayılan virus bir saat havada asılı vəziyyətdə qalır. Buna görə də tənəffüs yolu ilə təmas xəstəliyin öskürməsində mühüm amildir. Sağlam bir insanın qızılcaya yoluxma şəxsdə istifadə etdiyi dəsmal, geyim, boşqab, çəngəl və ya oyuncaq kimi əşyalara toxunması böyük risk yaradır. Əgər insan bu əşyalara toxunarsa, sonra əlini sabunlamadan ağzına, burnuna və ya gözünə sürtərsə, xəstələnə bilər. Qızılca virusu sağlam insana bulaşdıqda, insanın boğazı ilə burnunun birləşdiyi hissəyə daxil olur və bölgədəki limfa düyünlərinə çatır. Burada qan dövranı sistemi vasitəsilə bütün bədənə yayılır. Müxtəlif orqanlarda hüceyrə sistemlərinə daxil olaraq çoxalmağa davam edir. Xəstəliyin 15-17-ci günlərində immun sisteminin reaksiyası və virusun yayılmasını dayandırır və immun sistemi xəstəliklə mübarizəyə başlayır. Qızılcanın simptomları. Qızılca virusuna yoluxduqdan təxminən 8-12-ci günün sonra xəstəlik ilk əlamətlərini göstərir. Bu simptomlar çox vaxt yuxarı tənəffüs yolları infeksiyasına bənzəyir. Burun axması, öskürək, asqırma, halsızlıq, yorğunluq, yüksək hərarət, boğaz ağrısı, ağızda diş ətrafında, yanaqların içərisində kiçik boz rəngli ləkələr gözün işığını həssaslığı kimi əlamətlər ortaya çıxır. Xəstəliyin 4-8-ci günlərində hərarət 39-41 dərəcə arasında dəyişir. Qızılcanın müalicəsi varmı? Türkiyənin Afyonkarahisar Dövlət Xəstəxanasının həkimi Səfa Səməd Durmaz BBC Azərbaycancaya deyir ki, qızılcanın xüsusi müalicəsi yoxdur və sadəcə immuniteti gücləndirən müalicə aparılır. Həkim maye balansının qorunmasının vacibliyini vurgulayır. Xüsusi ilə qida çatışmazlığı olan və 2 yaşa qədər uşaqlara A vitamini əlavəsi verilməlidir. Qızılcadın fəsadlarının inkişafının qarşısını alır və immunitet sistemini gücləndirir. Qızılcaya yoluxan insanlara yataq istirahəti və sulu yeməkləri tövsiyə olunur. Göz qapaqlarını ilik su ilə təmizləmək, yüksək hərarət zamanı qızdırma salıcı dərmanlar qəbul etmək olar. Otağın havasını nəm saxlamaq vacibdir. Yoluxarkən və ya xəstə ilə təmas olarsan, nəyə diqqət etmək lazımdır? Mütəxəssislər qızılcaya yoluxan uşaqlarla bağlı aşağıdakı məsləhətləri verir. Uşaq 5 gün evdə dincəlməli, məktəbə göndərilməlidir. Qızılca diaqnozu təsdiqləndikdən sonra məktəbdə, uşaq bağçasında və iş yerlərində olan insanlar məlumatlandırılmalıdır. Qızılca xəstəsi olan uşaqlara təmasda olan insanlar 72 saat ərzində peyvənd olunmalıdır. Evə yat adamlar gəlməlidir. Uşaq ayrı otaqda qalmalı və otağa baxıcıdan başqa heç kimi daxil olmamalıdır. Otaq havalandırılmalı, rütubət səviyyəsinə diqqət yetirilməli və otağa günəş işığı düşməlidir. Xəstəyə qulluq edə
edən şəxslər maskalardan istifadə etməlidir. Xəstə kök portağal və yumurta kimi A vitamini ilə zəngin ərzaqlarla qidalanmalıdır. Qızılcadan necə qorunmaq lazımdır? Həkim Səfa Durmaz qeyd edir ki, qızılcadan qorunmağın ən təhlükəsiz və ən təsirli yolu peyvənd olunmalıdır. Qızılcada xüsusi ilə körpələr və az yaşlı uşaqlar üçün təhlükəli xəstəlikdir. Heç bir müalicəsi yoxdur. Qızılcadan qorunmaq lazımdır və qızılcadan qorunmaq üçün peyvənd ən təsirli üsuldur. Peyvənd qızılca virusuna yoluxmuş insanlarda xəstəliyin şiddəti və yayılması əhəmiyyətli dərəcədə azaldı. Həkim vurğulayır. O bildirir ki, peyvənd əsasən uşaqlıq dövründə və iki dozada tətbiq edilir. Birinci doza uşaq 12-15 ayda ikən, ikinci doza 4-6 yaş arasında vurulur. Peyvənd istisnaları və narahatlıqlar. Valideynləri peyvəndlə bağlı tərəddüdləri aradan qaldırmaq və dəqiq məlumat vacibdir. Peyvəndin təhlükəsizliyi ilə narahatlıqların başa düşülməsi və aradan qaldırılması peyvənd nisbətinin yüksəltilməsinə kömək edir. Əziz izləyicilərimiz, övladlarınızın bu və ya digər viruslardan qorunması üçün onların düzgün qidalanmasına və gigiyenik qaydalarına riayət etməsinə diqqət yetirin ki, evdə qalmasınlar. Evdə qalmasınlar ki, təhsildən yayılmasınlar. Dəyərli vaxtınızı bizə ayırıb, bizi dinlədiyiniz üçün hər birinizə minnətdarlığımızı bildiririk.